Ölkəmizdə son sutkada 28427 nəfər koronavirusa qarşı peyvənd olunub. Operativ qərargahdan verilən məlumata görə, bununla da ölkəmizdə bu günə qədər COVID-19-a qarşı vurulan peyvəndlərin ümumi sayı 13 milyon 111 min 19-a çatıb. Hər iki doza peyvənd olunanların sayı 4 milyon 792 min 145 nəfərdir. Buster doza adlandırılan 3-cü və daha artıq doza vaksin vurulanların sayı 2 milyon 801 min 802. Pozitiv nəticədən sonra buster doza peyvənd olunanların sayı isə 211 min 95 nəfərdir.